milyon milyon kitabların içində ən müqəddəs Ali Sultan Qurandır. Əsrlərdir oxunması tükənməz, oxunduqca hey oxunan Qurandır. Yaranışı kainatdan qabaqdır, möminlərə o arxadır, dayaqdır, yolsuzlara yol göstərən mayaqdır. Hər ayəsi sirri künhan Qurandır. Vəh edilib Muhammədə gələndir. O keçmişi gələcəyi biləndir. Möminlərə qucaq açıb güləndir. Kafirləri alçaqlayan Qurandır. Oxusam gözümə nur verər Quran. Şeirimə ən gözəl söz verər Quran. Hər nə verər isə düz verər Quran, Habilin qəlbini çalan Qurandır.